Bakıda gözəllik salonunda dava olub. Məlumata görə hadisə Suraxanı rayonu Hövsan qəsəbəsi Dənizkənarı küçəsindəki qadın salonunda baş verib. Bərdə rayon sakini 1991-ci il təvəllüdlü Xəyyam qeyri-rəsmi birlikdə yaşadığı könüllü kosmetoloq işlədiyi qadın salonuna gəlib. O qadına axşam işdən gec çıxmasını, evə gec getməsini və onunla telefonda uca səslə danışmasını irad bildirib. Onunla mübahisə edib. Mübahisə zamanı qəsdən əl və yumruq zərbələri ilə qadının bədəninin müxtəlif nahiyələrinə xəsarətlər yetirib. Faktla bağlı Xəyyamın barəsində qəsdən sağlamlığa zərər vurma maddəsi ilə ittiham elan edilib. İş üzrə ifadə verən Xəyyam ona elan olunmuş ittiham üzrə özünü təqsirli bilib. O ifadəsində əməlindən peşman olduğunu, dəymiş zərəri ödədiyini, zərər çəkmiş şəxs ilə barışdıqlarını bildirib. Zərər çəkmiş şəxs ifadəsində təqsirləndirilən şəxslə barışdığını, ona dəymiş ziyanın ödənildiyini, şikayətinin və tələbinin olmadığının nəzərə alınmasına xahiş edib. Suraxanı rayon məhkəməsinin hökmü ilə təqsirləndirilən şəxsin barəsində olan cinayət təqiminə xitam verilib. O cinayət məsuliyyətindən azad edilib.